Putin öldü ölmedi, şəxsi qüruru üçün müharibəni dayandırmır. Bu barədə Kanal 13 açıqlamasında siyasi analitik Teymur Qasımlı bildirib. O, əlavə edib ki, iki ölkənin danışıqlar masasına oturmağı üçün Türkiyə prezidenti vasitəçilik edəcək. Ətraflı müsahibəni izləyək. Məntiqən Vladimir Putin müharibəni dayandırmayacaq. Ancaq və ancaq Rus ordusu, Rusiya silahlı qüvvələri, Rus xalqı sıfır məğlubiyyətində bu müharibə dayanacaq. Niyə dayandırmayacaq? Çünki dayandırsa sonudur, olsa sonu gəlib. Dünyada bir abrusu olacaq. Ölümü öləcək, ölməyəcək, onu demək olmaz ki, Mobil. Amma Rusiya-Ukrayna müharibəsində Rusiya məğlub olacaq və Vladimir Putinin siyasi karyerası bitəcək. Ölməyə barədə müxtəlif ingilis mətbuatında fikirlər yayılır, təzə göyə yıxılıb. Bilirsiniz, xərçəkdən əziyyət çəkir. Bir iddia oldu ki, keç körpüsü bilirsiniz, özü getməyib, onun bənzəri gedib. Və gözəl bir suala görə təşəkkür edirəm. Çünki son zamanlarda müəyyən Vaşington xəttində də Rusiyanın Ukrayna müharibəsindən dayandırmaq, diplomatik danışıqlara Ukraynanı oturmaq fikirləri bildirilir. Hətta Milli Təhlükəsizlik Müşaviri Jek Sullivanın Kiyevə səfəri olmuşdu. Orada gizli səfərdə deyilmişdi. Ona görə də Zelenskinin də həmin onlara cavab olaraq da bir diplomatik cavabdır ki, Vladimir Putin öldükdən sonra bu müharibə dayanacaq. Vladimir Putin də öldü, ölmədi, şəxsi qüruru üçün müharibəni dayandırmır. Fakt amma Rusiya-Ukrayna müharibəsi də biabırçılıq, bataqlığa düşək olub. Ancaq sizə bir məsələni də bildirim ki, Türkiyə Respublikasının prezidenti Cənab Erdoğanın əli ilə Ukraynaya da danışıqlar masasına oturmaq üçün vasitəçilik aparır.